Şəhidimiz Azərbaycanın milli qəhrəmanı General-Mayor Polad Həşimovun əziz xatirəsinə bizlər üçün verdilər şəhidlər öz canını. Hər bir zaman yad edək şəhidlər xiyabanını. Qorxu nədir bilmədilər, düşməni məhv etdilər. Bircə onu bildilər, torpaq üçün, vətən üçün, bizim üçün öldülər. Əlbəyaxa döyüşdə düşməni gətdiz dizə, azad edib torpağı əmanət etdiz bizə. Xalqımız canı dildən halallıq verir sizə, məzarı nurla dolsun, cənnətlik olsun yeri. Yurdumun igidləri, vətənin şəhidləri, yurdumun igidləri, vətənin şəhidləri. Allah şəhidlərimizə rəhmət eyləsin, qazilərimizə şəfa versin. Kərbəlayı Abbas Yanar Səbirli.